günlerinin birinde dağların arasıyla uzanan eğri üğrü eniş yokuş yolu ile iki atlı gedirdi. Bunların biri 20 yaşında genç, diğeri 70 yaşlı bir koca idi. Bu iki şahsın yaşlarında bu kadar büyük fark olduğu halda zahirlerinde bir o kadar fark görünmürdü. Her birinin eyninde çerkesi çuka, belinde kemer, hançer ve kılınç, başında dəri papaq, çiğnində qara yapınçı var idi. Qocanın at üstündə əyləşməsi, əzasının hərəkəti, alıcı quş kimi baxışı gəncdən seçilməyirdi. Lakin qocalıq nişanəsi üzünün qırışından və uzun ağ saqqalından görünürdü. Yol getdikcə daralırdı. Dağlardan enib, indi qaya döşündəki cığırla gedirdilər. Onun yuxarı tərəfi divar kimi ucalan sıldırım qayalar, alt tərəfi göz qaraldan uçurum dərələr idi. Bu qorxulu yol ilə səfər etmək qeyrilərə namümkün olduğu halda Dağıstan əhalisinə və onların atlarına adi bir şeydi. Vaxt günortaya yaxınlaşmışdı. Susuzluqdan hər iki süvari yanırdı. Ələlxüsus susuzluq gəncə artıq təsir edirdi. Onun gözləri səbirsizlik və istirab ilə su arayırdı. Bu halda gəncin qulağına su şırıltısı gəldi. Baba, mışlıq olsun, irəlidən su səsi gəlir. Qoca təbəssüm ilə ona nəzər salaraq başını yırğaladı. Gənc bulağa çatdıqda gördü ki, suyun rəngi qırmızıya çalır. Buna baxmayaraq, susuzluğunu tezcə rəf etmək üçün bir qurtum su içər içməz. Bu nə cür sudur? Bu halda qoca gəlib ona çatdı. Susuzluğunu rəf etdin mi oğlum? Xeyr baba, bu bulağın suyu içməli deyil, zəfir dadı verir. Rəngi də qana bənzir. Elədir oğlum, bu qan bulağıdır. Dəmir ilə qarışmış bu su qansızlara və bəzi naxoşlara dərmandır. Bu qan bulağı adını nədən almışdır baba? Biraz səbr et oğlum. Bulağın hikayəsini sənə söylərəm. İndi isə ardımca söz. Bu yaxında içməli su var. Qoca atını sürdü. Bir qədər getdikdən sonra gözəl bir bulağa rast gəldilər. Atdan endilər. Cavan xurcunundan yemək çıxarıb süfrə salmağa məşğul oldu. Nahardan sonra qoca yapıncısını yerə sərib üstünə uzandı. Cavan onun qan bulağı barəsində verdiyi vədəyə müntəzir qarşısında əyləşmişdi. Qoca gözlərini yumub bir müddət sükuta getdi. Gənc elə fikir etdi ki, qoca vədəsini unudub yuxuya daldı. Lakin yanılmışdı. Baharın gözəl səhərlərinin birində Seymur Han ol arxasınca sərhədləri olan bu dərəni atıb o tərəfə keçir. O zaman Paşa Han da ova çıxmış olur. Bu iki aslan gördüyü qan bulağının başında bir-birlərini rastlar. Bir müddət bir-birlərinin gözəl cəmalına heyran olub qalırlar. Paşa Han Teymur xanın fövqüladə gözəlliyinə heyran olur. Teymur xan isə aldığı tərbiyənin onda qadınlıq hissini hələ puç etmədiyini indi anlayır. Eşq odu onun ürəyini yaxıb yandırır. Hər zaman igidləri xofa salan gözləri indi Paşa xana xumar-xumar baxıb ondan aman gözləyir. Paşa xan heyrətdən ayrılıb Teymur xanın kim olduğunu sorur. Sən kimsən? Sən özün kimsən? Mən bu torpağın sahibi Surxay xanın oğlu Paşa xanam. Mən də o torpağın sahibi Misir xanın övladı Teymur xanam. Bu sual cavabdan sonra hər ikisi bir-birlərinə düşmənçilik nəzəri ilə baxmağa başladılar. Cəmalın çox gözəldir. Buna söz yox. Görək, kılınç vurmağın necədir? İndi
kılınç vurmağımı görüp beğenersen. Teymur Han kılıncını çıxarıb Paşa Xanın üstünə hücum edir. Oğlum necə ki göy üzündə əvvəl şimşək parlayır, sonra gürültü sədası gələr, elə də bu iki cavanın qılıncı od parladıb bu qayalara səs salır. Xeyrilikdə çarpışırlar, lakin bir-birlərinə zəfər getirə bilmirlər. Bu halda günəş dağın dalında tülüq edir. Onun şüaları Teymur xanın gözlərinə ok kimi sancılıb qamaşdırır. Və bu anda Paşa xan fürsət tapıb qılıncla Teymur xanın sinəsindən vurur. Teymur xan yıxılır. Qan çeşmə kimi sinəsindən axıb baharın təzə və tər otlarının və çiçəklərini boyayır. Paşa qılıncını atıb Teymur xanın yarasını bağlama qəsdilə sinəsini açır. Aman yarəb, sən qadın imişsən. Paşa xan Teymur xanın başını diz üstünə alır. Söylə, söylə gözəlim, o soluq nəfəsinlə mənə lənətini, nifrətini ishar elə. Paşa xan, sənə işqimi ishar edirəm. O çirkin adətə lənət və nifrət. Təbiət nə gözəldir. Paşa, mən ölürəm. Əlvida. Yox, yox. Bir az da səbr elə gözəlim. Paşa da səninlə gedir. Paşa xan xəlçərini çıxarıb öz sinəsinə vurur. Teymur xanı ağuşuna alıb deyir: İndi qoy mənim də qanım səninkinə qarışsın. Oğlum, o vaxt bu dağlarda zəlzələ zühur edir və həmin yerdən dağ aralanıb iki nocavanı ağuşuna alır. Bir müddət keçəndən sonra gördüyün qan bulağı qaya arasında cari olur. Rəvayətə görə həmən bulağın suyu Paşa xanı ilə Teymur xanın qanından əmələ gəlmişdir. Baharın gözəl səhərlərinin birində Teymur xan ol arxasınca sərhədləri olan bu dərəni atıb o tərəfə keçir. O zaman Paşa xan da ova çıxmış olur. Bu iki aslan gördüyün qan bulağının başında bir-birlərini bürmüklər bir-birlərinin gözəl cəmalına heyran olub qalırlar. Paşa xan Teymur xanın fövqüladə gözəlliyinə heyran olur. Teymur xan isə aldığı tərbiyənin onda qadınlıq hissini hələ puç etmədiyini indi anlayır. Eşq odu onun ürəyini yaxıb yandırır. Hər zaman igidləri xofa salan gözləri indi Paşa xana xumar-xumar baxıb ondan aman gözləyir. Paşa xan heyrətdən ayrılıb Teymur xanın kim olduğunu sorur. Sən kimsən? Sən özün kimsən? Mən bu torpağın sahibi Surxay xanın oğlu Paşa xanam. Mən də o torpağın sahibi Misir xanın övladı Teymur xanam. Bu sual cavabdan sonra hər ikisi bir-birlərinə düşmənçilik nəzəri ilə baxmağa başladılar. Cəmalın çox gözəldir, buna söz yox. Görək qılınç vurmağın necədir? İndi qılınç vurmağımı görüb bəyənərsən. Teymur xan qılıncını çıxarıb Paşa xanın üstünə hücum edir. Oğlum necə ki göy üzündə əvvəl şimşək parlayır, sonra gürültü sədası gələr, elə də bu iki cavanın qılıncı od parladıb bu qayalara səs salır. Xeyrilikdə çarpışırlar, lakin bir-birlərinə zəfər getirə bilmirlər. Bu halda günəş dağın dalında tülüq edir. Onun şüaları Teymur xanın gözlərinə ok kimi sancılıb qamaşdırır. Və bu anda Paşa xan fürsət tapıb qılıncla Teymur xanın sinəsindən vurur. Teymur xan yıxılır. Qan çeşmə kimi sinəsindən axıb baharın
teze ve ter otlarının ve çiçeklerini boyayır. Paşa kılıncını atıp Teymur Han'ın yarasını bağlama kastıyla sinesini açar. Aman yarab, sen kadın imişsen. Paşa Han Teymur Han'ın başını diz üstüne alır. Söyle, söyle güzelim, o soluk nefesinle bana lanetini, nifretini ishar eyle. Paşa Han, sana işkimi ishar ederim. O çirkin adete lanet ve nifret. Ah, tabiat ne güzeldir. Paşa, ben ölürüm. Elvida. Yok, yok. Biraz da sabrele güzelim. Paşa da seninle gidir. Paşa Han xəlçərini çıxarıb öz sinəsinə vurur. Teymur Xanı ağuşuna alıb deyir: İndi qoy mənim də qanım səninkinə qarışsın. Oğlum, o vaxt bu dağlarda zəlzələ zühur edir və həmin yerdən dağ aralanıb iki nocavanı ağuşuna alır. Bir müddət keçəndən sonra gördüyün qan bulağı qaya arasında cari olur. Rəvayətə görə həmən bulağın suyu Paşa Xanı ilə Teymur Xanın qanından əmələ gəlmişdir.